Bakıda keçiriləcək 4-cü İslam Həmrəliyi oyunlarının təhlükəsiz şəraitdə keçirilməsini təmin etmək məqsədi ilə yarış məkanlarının ətrafında nəqliyyatın hərəkətinə və parklanmaya məhdudiyyətlər tətbiq ediləcək. Bunu Bakı Şəhər İcra Hakimiyyətinin Şəhər Təsərrüfatı, Sosial-İqtisadi İnkişafın Təhlili və Proqnozlaşdırılması Şöbəsinin müdiri Xalid Ələkbərov deyib. Bunun sözlərinə görə atılan adımların əsas məqsədi ərazidə yaşayan sakinlərin gündəlik həyatına və şirkətlərin fəaliyyətinə təsir edəcək narahatlığı minimuma endirməkdir. 4-cü İslam oyunlarının keçirilməsi Bakı şəhərində bilirsiniz ki, adi oyunlardan deyil. Çünki biz bundan öncə Avropa oyunları keçirilən zaman da bu tədbirlərin müəyyən hissəsini həyata keçirmişik və insanların, bizim vətəndaşların hərəkət idman arenalarının ətrafında olan yaşayan insanların təhlükəsini təmin etmək məqsədi ilə həmin ərazilərdə zonalar yaradılmışdır. Bugün həmin zonaların müəyyən 16 idman arenasından cəmisi 3 idman arenasının ətrafında nəzarət zonaları yaradılacaqdır. 15 gün müddətinə, mart ayının 15-dən 31-nə dək həmin ünvanlarda yaşayan və yaxud da işləyən sakinlər ərazi üzrə mənzil istismar idarələrinə yaxınlaşaraq orada müvafiq qeydiyyatdan keçməlidirlər. Qeydiyyat üçün yalnız şəxsiyyət vəsiqəsi və onlara aid olan istifadələrində olan nəqliyyat vasitəsinin qeydiyyat şəhadətnaməsi, əgər etibarnamə vasitəsilə idarə edirlərsə, etibarnamə də təqdim olunmalıdır ki, qeydə alınsın və may ayının 1-dən 25-nə də keçirilən oyunlar ərəfəsində həmin şəxslər o nəzarət zonalarına girib çıxa bilsinlər.